Ermənistan alnı başına yığıb, cənab prezident Ali Baş Komandanın vaxtında erməni əsgəri Ağdamda Füzuli dölmək istəmirsə, rədd olub keçsin mesajlarına əməl etsəydi, bu cür nə itkilər verməzdi. İndi də alnı başına toplamalıdır. Zərərin nə harasından qayıtsan xeyirdir. Allarını başlarına toplamasalar, dəmir yumruq yerindədir. Daha ağır cəza alacaqlar. Bu, Ermənistan bütünlükdə Qərbi Azərbaycandır, bizim tarixi torpaqlarımızdır. Ermənistanın son 100 ildə dünyanın güclərinə arxeyin olaraq Azərbaycanlara qarşı həm Qərbi Azərbaycanda, həm Qarabağda, bütünlükdə Azərbaycan ərazilərində həyata keçirdikləri 1918-ci ildə soyqırımdan tutmuş 48-ci, 53-cü il köçünə qədər hər şey bizim tarixi yaxşı bilirik, son 30 ildə yaşamış. Ona görə də Ermənistan bu çağırışlarda nəticə çıxarmalıdır. Fransaya, Hindistana, Yunanistana, başqa güclərə arxeyin olub başqa addımlar atmamalıdır. Son 30 ildə nə əldə etdilər? Qarabağ özlərindən birləşdirə bildilər. Dırnaqarası rejimi tanıya bildilər. Heç bir şey edə bilmədilər, əksinə məğlub oldu. İndi də onlara hədiyyə edilən o dövləti itirərlər. Allahını başlarına yıxsın.